Gəlir ki, qalxacaqsan ayağa. İnşallah, inşallah, əlbəttə. Allah köməyin olar. Özünü, ümidini üzmə Allahdan. Bugün aprel ayının 10'udur da, aprel ayının 10'u 2025-ci il. Fatma kəndəyi Bakıda, Həmzə xalanın yasma arasında toplaşmışıq. Və eyni zamanda elə orada da fikirləşdik ki, gələk həm o Zimistan müəlliməli bir bas çəkək, gələk görüşək, Allah şəfasını versin. həm oğlanlar Sopayoğlu ilə, Məhəmməd Xasayoğlu ilə Bəhmən Dəlidağlı. Sanki biz burada bir şovlar elə bir kəndində, şovlar da elə bir ki, rəhmətli Misir babanın elə bir ki, evindəyik. Allah sənə uzun ömür can sağlığı versin, ay gözəl insan. Və burada da bir kendimize yazdığım bir şeir yadıma düşdü. Kendimiz adam olduğu için şeirde demək istəyirəm. Buyur. Deyir, həm ata kəndimdir, həm ana kəndim. Atamdır, anamdır çolda şəkərəm. Doğma ocağımdır, doğma evimdir, elimdir, obamdır çolda şəkərəm. Turş su məlhəmimdir, hüt yaylağımdır. Tək güney cəddə yol öz oylağımdır. Qara bulağımdır, göy bulağımdır, yurdumdur, yuvamdır çolda şəkərəm. Sağ ol. Qoca tarixlərin kökü dərində, gör Sadıq babanı xırman yerində. Möhəbbət saz çalır məclislərində, sənətdə ustamdır çolda şəkərəm. Tapdığın, zabıtın dərin kamalı, bağmanın bostanı, qaçayın balı, bir qatar söz deyə şair hökmalı, dədəmdir, babamdır çolda şəkərəm. Sallan şiş təpədən tək damasarı, qalx seyid biçənə zəylik yuxarı, gəz təpə yerini, gəz arpaları, səsimdir, sədamdır çolda şəkərəm. Mən onun oğluyam, onun oğluyam. Mən ona bağlıyam, ona bağlıyam. Bizim dəli dağda dəli dağlıyam, suyumdur, havamdır çolda şəkərəm. Dədəmdir, babamdır çolda şəkərəm. Sağ ol, Allah Sağ ol, sağ ol. minnətdarım. Sağ ol, sağ ol. Sağ ol, Allah can sağlığı versin.